Değerli kanal izleyicilerimiz, Xırdalan şəhərində hal-hazırda Bakı-Sumqayıt yoluna yaxın, bəyəndim ayakkabı dükkanına yaxın, kubçalı 3 otaqlı ət evi təqdim edəcəm sizlere. Yerləşməsi rahatdır, küçəsi asfaltdır, bütün kommunalı var. Bu yeni tikili binanın qarşı tərəfi Bakı-Sumqayıt yoludur. Binaya da yaxındır, Bakı-Sumqayıt yoluna da yaxındır. 3 otaq belə bir həyət evidir. Təmiri yekunlaşır, çölün tam eti işləri qalıb, ev tam hazırdır. Evi alıb dərhal köçmək mümkündür. Kupçalıdır. Yer haqqında məlumatı videonun əvvəlində gördünüz. Bütün saylaşları var, kupçası var. Ən özəlliyi ondadır ki, kupçalı evdir. Dövlət ipotekanız hazır olsa, bu həyət evini əldə edə bilərsiniz. 3 otaqdır, küçəsi asfalt və keçib həyətidir. Və belə həyəti var. Tam etlər vurulacaq saylı günlərə. Həyət tam səliqəyə salınıb təhvil veriləcək. Üst örtüyü var. Qaz su işıq və kanalizasiya mərkəzidir, kombisi var, kuxna mebeli var, keyfiyyətli tikilmiş evdir. Evə də baxdıqdan sonra cüzi bir miqdarda da endirim olacaq, yəni az endirim olacaq. Çox endirim olmayacaq, nağd satılır. Dəhlizdə hal-hazırda, sol tərəfdə belə bir beyaz qapının arxasında bizdə mətbəxdir. Mətbəx mebeli yenidir, yeni mebeldir. Radiatorlar var, taxılıb təhvil veriləcək. Gözəl təklifdir. Mətbəxin pəncərəsi öz həyətinə baxır. Evin start qiyməti 65 min manatdır. 65 min manata təklif olunur. Çox cüzi də indirim olacaq. Qonaq otağına baxırıq. Qonaq otağımız tam təmirdir. Tam təmir. Döşəmə laminatdır. Buranın da kombi radiatorla taxılacaq. Çünki radiator bu hissədədir. Taxılıb veriləcək. Burada kondisioner üçün cərəyan xətti dağıtılıb, qonaq otağı pəncərəsi öz həyətinə baxır. Xırdalan şəhərindədir, yaxınlığında məktəblər var, marşrutlar var. Bakı-Sumqayıt yoluna çox yaxındır. Burada bizdə belə bir birinci yataq otağıdır. Ən kiçik yataq otağı budur. Pəncərlər də göz qabağında da açıqdır. Burada hamam otağıdır bizdə. Qiyməti bir daha təkrar üçün deyim 65 min manatdır. Cüzi indirim olacaq. Naxt satılır və bu da böyük yataq otağıdır. Mən sizlərə Xırdalan şəhərində Bakı-Sumqayıt yoluna yaxın, bəyəndim ayaqqabı dükkanının yaxınlığında yerləşən belə bir şəxsi tikilib, yəni bu ev müəyyən vaxtından qabaq tikilib, sadəcə remontu yaxın vaxtlarda yenidən təmir olunub, satışa qoyulub. Kupçalı evdir, qiymət 65 min manatdır. Sonra belə izləyin, təşəkkür edirəm, İnstagram və YouTube kanalımıza abunə olmağı da unutmayın.